Ser gelmişim ve yolda taksimi gördüm. Çok mutlu oldum. Burada da adam var. Ama kapıda neden buram saçım? Başka bir taksici de saçım. İki nefer burada durmuşuz. Kalanı fakat bilmiyorum. Galiba hemen neyse. Bir ton adam var ama gösteremiyorum. Çünkü boyun bağlı zaten. Ne anlatıyorsun be abla? Gözünü seveyim be abi. Böyle mi olduk abi şimdi ya? Bayağı çok adam olduğu için video çekememiştik. Benim hem takipçilerim hem de hızla kabul olanlar hukum bu işi birinci kurslarım. Şimdi onlardan sualları soracağım. Hem kanalım hakkında soracağım hem de özel hakkında. Ki kanal hakkında falan ne düşünürler? İlk önce özel tanıt neyse balla kabul olmuşsun? Ben Fatma Allahverdiyeva. Bu yıl 626 balla Bakı Dövlət Üniversitesi'nin hukukşünaslık hissasına daxil olmuşam. Sonra onu soruşmak istedim ki, yani bu sen uşaqlıq arzumudur, yoksa yüksek bal topladın diye. Çünkü onu çok soruşurlar ki, yüksek bal topladım, ona göre hukuku seçirəm. Yox, yani bir neçə il əvvəlcədən aslında karar vermişdim ve ondan beri elə karar verəndən Bakı Dövlət Üniversitesini istedim ve balını bilirdim. Ona göre de yani yüksek yığmalıydım. Bəs ne demek istiyorsan bu ilin 11'lerine xüsusən deyə özün elədiyin səhvlər, yəni o haqda nə danışmaq istəyirsən? Əslində bizim yəni bacıma belə hazırlaşmışdıq. Yəni bir fərqliyimiz oydu. İkinci fərqliyimiz oydu ki, biz onlayn şəkildə getmişdik bütün hazırlıqlarımıza. Deyərdim ki, yəni onlayn şəkildə hazırlaşmaq əslində mənim üçün üstünlüyü idi. Çünki biz həm vaxt baxımından verdiyimdə, yol getmirdik, o baxımından sərfəydi bizim üçün. Həm də ki, yəni onlayn çox rahat gəlirdi. Yani onu tövsiyə edə bilərəm. Yani biz de alındı belə yaxşı. Bəlkə kimisə yenə alına bilər. Başqa nəyi tövsiyə edə bilərəm? Yani normal abituriyent kimi təbii ki çox vaxtımızı dərsdə verəcəyik. Bəs belə soruşum, kanalımız haqqında, kanalım haqqında nə düşünürsən? Təbii ki də, yəni ən birinci hüquqla maraqlananda, daha doğrusu Bakı Dövlət Hüquqla maraqlananda ən birinci YouTube-a yazan kimi Fərmanənin kanalı çıxırdı. Elə ən çox da onu istəyirdim. Çünki normalda, yəni üniversitə hazırlaşanda çox başqa Instagram falan işlətmirdim. YouTube-a girirdim, orada Fərmanənin videolarına baxırdım. Qəşə bir motivasiyaydı. Çok teşekkür ederim. Benim için de çok gururlandırıcı olur ki, yani benim kanalımı takip edeyen, kimisi motivasyon olabilirim. Benim kanalımı takip edeyenlerden de bu ilk kabul olanlar olur. Hatta çok uyduk, bayağı 8 neferden çok uyduk. Yani beni görüp tanıyanlar olurdu. Ama bir hissesi geçti, şimdi 3 tane kızla bir yerde kalmışım. Diğerlerde ne vaxt istesek, yani yanına yakınlaşabilir, onlarla da video çekmeyi çok istiyorum. Şimdi başka bir kızla röportajı yapmak gibi takipçimle. Salam, ben Fidan Lafediyeva. Fatma'nın batısıyam. Ben de Fervanya'nın kanalının konağıyam. Sağlarını dinliyorum. Ben sen abituriyentlerine tövsiyeler vermek istiyordum. Sen de 11. sınıf, 11. sınıf okuyan abituriyentlere. 11. sınıf olmuş için çetin bir ildi, dönemdi. 10-11. sınıflar deyirdim. 10. sınıflara esas deyirdim ki, həmin ili çok hazırlaşsınlar ki, 11'de yükünüz az olsun. 11. sınıfda indi oxuyanlara isə yenə də dərslərinizi tamamıyla fokuslanın. Esas kəmiyyət yox, keyfiyyətdir. Çalış listəyinizə də vaxt ayırın. Ancaq dərs oxuyub, fokusunuzu sırf dərsə yönətmək, düzdür, fokusunuzu təbii ki də dərsə yönətməlisiniz. Amma əlavə məşğuliyyətlərlə də məşğul olun ki, arada bir fikriniz yayansın. Çünki çox dərs oxumaq özü də bəzən insanı yorur. Çox yorur, əlavə bir şey oxuya bilmirsən. O sözü mən də çox çatmışam. Kəmiyyət yox, əsas keyfiyyət önəmlidir. Neçə saat yox, yəni az oxu, amma daha yaxşı oxu. O daha önəmlidir. Çünki mən çox adamla rastlaşıram ki, mən bütün gün dərs oxuyuram, niyə yəni 100 səhv toplaya bilmirəm? Əsas odur ki, yəni bütün konsentrasiyonu yığıb o dərsi yaxşı oxumağa çalışmalısın. Bəli. Bu qədər. Kanalın haqqında nə düşünürsən? İlk günümüzdür bizim bugün universitetdə birinci kurslarıq. İlk gün kimi Fərmanəni gördük, onun yanına yaxınlaşdıq çünki YouTube-dan tanıyırdıq. Videoların hamısını demək olar ki izləmişdik çünki Bakı Dövlətli Hüquq Fakültəsinə aid çox belə video yoxdur. Olsa da belə tam ətraflı deyil. Demək olar ki universitetin içinə qədər, bufetlərinə qədər tanıdığımız üçün müəyyən qədər asan oldu bizim üçün. Təbii ki ilk gün biraz çəkinir hamı. Amma maraqlı oldu. Təşəkkür edirik. Çok teşekkür ederim. Ben de sizi tanıdığıma her gitmeyi çok teşekkür ederim. Yani inşallah ki de bu prosesi tekrar edeyim, gelin de eynisini eliyedim. Yani karşıdaki illerde eliyedim. Üniversiteyi kurtarana kadar benden yani bezeceksiniz. Sağ olun.
Salam, mən Zəhra Hüseynova, Bakı Dövlətin Hüquq Fakültəsində qəbul olmuşam. 5.64 bal ilə. Hüquq da mənim uşaqlıqdan arzum idi bura qəbul olmaq. Doğrudan da çox belə həyəcan verici bir hiss idi bura gəlmək, burada iştirak eləmək və s. Belə 11-ci siniflərə tövsiyəm o ola bilər ki, çox ağır ilə olsa da əsas nəticəsinin yaxşı olmağına görə bu ağırlıq doğrudan da axırda, yəni bütün bu yüklərə baxmayaraq dəyir. Axırda o nəticəni görəndə o insana gələn kövrəlmə hissi ayrı bir şeydir. Buna görə tövsiyə edirəm ki, dərslərinizə doğrudan da fokuslanın. Fidanın dediyi kimi əsas keyfiyyətdir. Ən yaxşısı odur ki, nəticəniz yaxşı olsun və istədiyiniz yerə qəbul ola biləsiniz və dərslərinizə yaxşı hazırlaşın. Çox təşəkkürlər, sən çox ətraflı danışdın. Mən onu soruşmaq istəyirəm ki, sən kanalın haqqında nə düşünürsən? Mən də Fəyvənin kanalı haqqında onu düşünürəm ki, mən də dediyim kimi hüquq uşaqlıqdan arzum idi. Buna görə mən də hüquqa aid videolara baxırdım. Yazan kimi də Fəyvənə çıxmışdı. Onun da videolarına baxdım. Sağ olsun, çox kömək oldu, çox motivasiya verdi. İmtihana hazırlaşanda və kodlaşma ərifəsi və s. Hamısını, yəni Fəyvənin videosunu baxıb elə motivasiya alırdı. İçində sevinirdin ki, özünə inanırdın ki, mən bura girəcəm. İndi də Fəyvənlə bir yerdə video çəkmək o da ayrıca bir qürur verici hissdir. Çox təşəkkür edirəm. O qədər düşük tərifləri ki, məni çox utandım. İndi birazdan sizə iki sayından göstərəcəm. Amma yalnız eşdən göstərə biləcəm. Çünki içinə başqa bir videoda... Yapmışlar sənə oğlum. Sana öyle bir şey yapmışlar ki... Bir garip olmuşsun lan sen. Göstərəcəm, çox gözəl olub. Həddindən artıq gözəl olub. Yapmışlar sənə oğlum. Sana öyle bir şey yapmışlar ki... Bir garip olmuşsun. Çünkü videodan bu qədər. Sağ olun. Sağ olun.